3-ə baxaq. Deyir, kəsri ixtisar edin. Burada baxın, uşaqlar 7A-2C hər ikisində eynidir. Gedir. 21-dən də 17 7-yə bölünür. Burada qalır 3, burada qalır 2. 2-də 7. Burada da 2C, 4-cüdə 2C minus 5B və 2C minus 5B eyni ifadədir. X, Y ixtisar gedir, amma Y-ın biri qalır surətdə. 9-dan da 3, 3-ə bölünür. Burada isə qalır 3 Y. Sonra ixtisar getdi. Məxrəcdə 1 qalıb. Bu da elə 3 Y deməkdir. Sonra baxaq. 3 məxrəcə A çıxara bilərik. 2 vurulsun. Yuxarıdan da 2-ni çıxaranda A minus 2 bölünsün B. Burada A minus 2-lər ixtisar gedir. Qalır 2 vur 3, 6. 6 bölünsün A, B. İkincidə. B-ni ortaq məxrəc etsək. B-ni daha doğrusu ortaq vuruq etsək. Bu AB-lər ixtisar gedir. Heç AB-ləri yazmayaq. İxtisar gedir. AB vurulsun 3. Surət məxrəcdə isə B çıxır. Mötərizə xaricinə A üstə gəl B. Bunlar da ixtisar gedir. 3 bölünsün A. 5-də. B çıxır mötərizə xaricinə A minus B. 25-dən 15 5 ixtisar gedir. Burada qalır 5. Burada qalır 3. Vurulsun 5A. Bölünsün 3B kubu. B kublarında B ilə ixtisar gedir. Qalır 5A vurulsun A minus B. Məxrəcdə 3B kvadratı. Üçüncüdə. Üçüncüdə ortaq məxrəc X-dır. X üstə gəl Y. Bölünsün A, vurulsun 4A kvadratı. X plus Y. X plus Y-lar gedir. A da ixtisar gedir. Qalır 4AX. Və başqa var mı? Qalmayıb. Elə cavab 4AX olacaq. Sonra burada 6-cıda X minus 5Y C üstə gəl B. Bunu olduğu kimi yazırıq. C üstə gəl B. Vurulsun. Mənfi 6 çıxır mötərizə xaricinə. C üstə gəl B. Aşağıda 3 çıxır. X minus 5Y. Və baxırsınız ki, uşaqlar, burada ixtisarlarımız var. Bunlar ixtisar gedir. Qalır mənfi 3-də 6. O da eləyir mənfi 2. Aydın oldu. 24 bölməni yerinə yetirin. Bölməni yerinə yetirin. Yerinə yetirin deyəndə deməli X, Y vurulsun CB BX, CY. Burada 5C vurulsun olduğuna görə burada olub 7-də olub 9x 14y kvadratı y kvadratı ixtisar gedir. Bu da ixtisar gedir 3. Y kvadratı da ixtisar gedir. 7-də 2. Deməli olacaq belə. 3-ü 3x Y surətdə və 2y kvadratı məxrəcdə. Və bu y-lar da gedir 3y surətdə, 2y məxrəcdə. Yəqin 7-nin də həlli aydın oldu. İndi isə onun həllinə baxaq. Onun həllində biz burada alt-alta yazırdıq. Onun həllində n kvadratları gedir. Yox, burada bölmədir. Bir dəqiqə, ortada bölmə var. Əvvəl çevirək. A üstü 5, n kvadratı, P üstü 2, P üstü 3, Q üstü 5 vurulsun P surətə, A vurulsun N, vurulsun AP. İndi ixtisarlarımıza baxaq.
Deməli, burada n kvadratları gedəcək, a'lar gedəcək. P'nin ikisi qalacaq. Sonra o ikisindən biri də buru ilə ixtisar gedəcək. Biri qalacaq P'nin. Başqa ixtisarlar görünür? Yox. Deməli, qalır A üstü 5 surətdə. P 2 üstü 5 vur n. Qalanlar bunlar oldu. İndi keçək digər tərəfə baxaq. Bölünsün deyir. M bölünsün n. Vurulsun m'də 1 deməkdir. M'lər ixtisar gedir. N'də 1 qalır. Burada tərsinə çevirində a kvadratı bölünsün b kvadratı olacaq. Bölmə olduğuna görə tərsinə çevirib vuracağıq. 14a yuxarıda. 6c üstü 4 aşağıda. Və baxırıq burada ixtisarlara. Bu hamısı gedir. Burada c kvadratı qalır. Bu a gedir. Burada a'nın biri qalır. Sonra 4-dən 6 2-yə ixtisar gedir. Burada 3 qalır. Burada 2. Bunlar 7-yə ixtisar gedir. 21-dən 14. 3 qalır. Burada 2 qalır. 2-ni 2-yə 4 surətdə. 3 vurulsun 3 9. A'dan biri qalıb. C'dən də ikisi. Bu oldu 8-in həlli. İndi isə 11-ə baxaq buradan. Bölmədə hamısını çeviririk, tərsinə vururuq. Yəni 10x kubu y kvadratı vurulsun 3ab kubu vurulsun ab kubu 5x kvadratı y kvadratı vurulsun ab vurulsun 4x, bu da olacaq surətdə 4x y kubu. Və baxırıq. AB kubları eynidir. Bunlar getdi. 5 ilə 10 da ixtisar getdi. 2 qaldı. X kvadratı x kubu eləyir. X kubu bunlardan gedir. Y kvadratı y kvadratı ilə gedir. Qaldı surətdə 2ab. Məxrəcdə 3 qalıb. Bir də y kubu qalıb. Bu da olur 11-in həlli. İndi isə 3-ə baxırıq. Böləndə tərsinə vurmaq deməkdir. Yəni 5-də 1-ə vuranda a bölünsün 5b deməkdir. Burada tərsinə vuranda mc, m'lər getdi, c qaldı. 19-da bölmədirsə tərsinə vuracağıq. 9x n kubu 8a üstü 5 x üstü 7 və uşaqlar baxırıq burada. Görək nələr ixtisar gedə bilər. Baxırsınız n kvadratı n kubundan getdi. A üstü 4 a üstü 5'in birini apardı. X üstü 8'dir. Və 7'dir. X üstü 15. Bu x üstü 6'lardan x üstü 7 tam gedə bilər ixtisar. 16 ilə 8 burada 2 qalır. 9'dan da 8 2 qalır. Surətdə də 2, məxrəcdə də 2. Burada yalnız n qalıb. Burada isə x üstü 8 a qalıb. İkilər də ixtisar gedir. N bölünsün. A-x üstü 8. Bu da oldu 12'nin izahı. İndi isə 25'ə baxaq. Kəsri ixtisar edin. 25'ə baxaq. Kəsri ixtisar. Burada a-nı çıxaracaq mötərizə xaricinə. A minus c. Burada isə c kvadratı bərabərdir. A-lar ixtisar getdi. C-lər ixtisar getdi. C vurulsun a minus c. Burada 2 çıxır mötərizə xaricinə. C kvadratı minus d kvadratı bölünsün c kvadratı. Və
2-ni 2-yə 4. C üstə gəldi. C kvadratına çıxır. C üstə gəldi. C çıxılsın D. Burada C minus D və vurulsun C. C minus D-lər ixtisar gedir. Bərabərdir. 4 vurulsun C üstə gəldiyinin kvadratı surətdə bölünsün C məxrəcdə. İkincidə uşaqlar necə tapacağıq? X çıxacaq mötərizə xaricinə x üstə gəl y surətdə bölünsün 3x vurulsun 2y. Burada da y çıxacaq. X üstə gəl y. Və baxın uşaqlar, x üstə gəl y-lar ixtisar gedir. X-lar da ixtisar gedir. Y-lar da. Nə qalır? 3-də 2. Burada cavab 3-də 2-dir. 5-cidə amma. 5-cidə A minus 5B surətdə A plus 5B surətdə bölünsün A minus 5B'nin kvadratı. Və aydındır ki, uşaqlar burada. Bunlar ixtisar gedir. A plus 5B qalır surətdə. A minus 5B qalır məxrəcdə. 3-də A çıxır mötərizə xaricinə A minus B. Burada da A çıxır A plus B. Və vurulsun AB A plus B. Və bölünsün AB. Və baxın, görün nəyə ixtisar gedəcək. Gəlin baxaq. A plus B-lər ixtisar gedir. A-lar ixtisar gedir. Burada AB-lər ixtisar gedir. Nə qalır? 1. Üçüncüdə 1. Hamısını yazdıq bunun. Çıxdı. Lövhədən çıxdı. Hamısını yazdıq. İndi davam edirik. Bizə saniyə gözləyin. Deməli, belə davam edək. Harda qaldıq? 26, 20, misal nə qədərdir burada? 26, 27, 28-də var. 3 misalımız qalıb. Tez-tez yazaq. İfadəni mənfi üstü qüvvət daxil olmayan kəsr şəklində göstərin. Mənfi üstü qüvvət daxil olmayan, yəni üstünü mənfi şəklində göstərməyin. Bu mənfi surətlə məxrəcin yerini dəyişməyə göstərir. Yəni ki, 3 bölünsün A üstü 5 şəklindədir. Görürsünüzmü? Üstün mənfi göstərmədik. 5-cidə mənfi 2-nin üstü mənfi olduğuna görə bu məxrəcdə deməkdir. Yəni məxrəcdə mənfi 8 var. A üstü 2 bu da məxrəcdə deməkdir. 2 üstü 3 8 olduğuna görə yazdım. Bu da deməkdir ki, mənfi B bölünsün 8A kvadratı. Sonra burada x bölünsün A minus B. Burada C yuxarı, yəni surət və məxrəcin yerini dəyiş deməkdir. C-ni surətə çıxarırıq. A plus B-nin də kvadratı məxrəcə atırıq. Burada 3A qalıb surətdə, 3A kvadratı, amma məxrəcə düşüb B üstü 5. Burada hamısı düşüb məxrəcə, yəni A üstü 4 olduğu kimi qalıb x kubu y kvadratı. Burada 2 qalır surətdə, məxrəcdə x y kubu. Burada yerlərini dəyişir. X minus y kvadratı surətdə. X plus y kubu məxrəcdə. 27-yə baxaq. Verilmiş ifadələri sadələşdirin deyir. Baxın. Belə yaza bilərik 27-ni. 1A üstə gəl 1B. Ortaq məxrəc AB-dir. B üstə gəl A. Sonra 4-cüdə AB üstə gəl 1 bölünsün AB kvadratı. Burada ortaq məxrəc A kvadratı B kvadratıdır. Onda surətdə olacaq. A kubu B kubu üstə gəl 1. Burada 1 bölünsün A kvadratı üstə gəl 1 bölünsün B kubu. Burada olur məxrəcdə A kvadratı B kubu. B kubu üstə gəl A kvadratı şəklində olacaq. 5-ə baxırıq.
m bölünsün n kvadratı. Üste gel m bölünsün n kvadratı. N kvadratı üstü 2. M'ler toplanır. Burada x bölünsün y. Üste gel. Y bölünsün x. Ortak məxrəc x y'dir. X kvadratı üstə gəl y kvadratı surətdə. Bərabərdir. X minus 1. X plus 1. Yox, y minus 1. Ortak məxrəc. Və burada y minus 1 çıxılsın x plus 1. Mötərizənin için yazmışım. Burada 1 bölünsün x minus y. Və mənfi müsbət 1 sıfıra gedir. Qalır y minus x. Məxrəcdə x minus 1, y minus 1. Aydındır ki, burada x minus y-dan y minus x bir-birinə ixtisar gedə bilər, amma işarə mənfi olacaq. Mənfi olacaq. Mənfi 1, x minus 1, y minus 1 şəklində qalacaq bizim ifadəmiz. 28'e baxaq. M'ləri tapacağıq, sonra yerinə qoyub hesablayacağıq. Bunu istəyir. Ortaq məxrəc m kvadratı çıxılsın 9 olduğuna görə olduğu kimi qalır. Surətləri yazırıq. Üstə gəl 10. M'lər gedir. M üstə gəl 3. Məxrəcdə m minus 3 və m üstə gəl 3. Və bunlar da ixtisar gedir. Qalır 1 bölünsün m minus 3. Bu da o deməkdir ki, 1'i böləcək 5,2 çıxılsın 3. 1'i böləcək 2,2'yə. Yəni 22'də 10. O da 22'də 10. O da eləyir 11'də 5. Sonra burada b kvadratı minus 9. 8b minus 3 de gəl 12 çıx 5b. Və burada 3b üstə gəl 9 b minus 3 b plus 3 b üstə gəl 3 b minus 3 b plus 3 ve bunlar da ixtisar gedir. 3 bölünsün b minus 3. Burada da b'nin yerine qoyuruq 7. 7 minus 3 4'te 3. Sonra devam edirik. 3 minus 2'in n kvadratı minus 4'in. Burada yerlərini dəyişəcəyik məxrəcdə 4 minus n kvadratı. N kvadratı minus 4 kimi yazacağıq. Ona görə işarə də dəyişir. Olur n kvadratı minus 4. Görürsünüz ki, məxrəclər eynidir. N kvadratı minus 4'dür. Surətləri yazırıq. 2'in üstə gəl 3'in minus 5. Bu da bizə verir 2 plus n. Məxrəcdə n minus 2, n plus 2. Ve bunlar da ixtisar gedir. Qalır 1 bölünsün n minus 2. Davam edirik. N'in de yerine yazırıq 2,5. 1 bölünsün 2,5. Çıxılsın 2. 1 bölünsün 0,5. O da eləyir 5'də 10 bərabərdir 2. Deməli bu qədər. Səhifə 152'nin də bütün misallarını yazdıq. Bir yazmaq çox vaxt apardığı üçün hazır şəkildə təqdim edəcəm həlləri. 31, 32, 33 və bura kimi 29'dan başlayaraq həllərə baxın. Burada hər biri məncə tam izahlı şəkildə yazılıb. Aydın şəkildə yazılıb. 29'un davamıdır.
Ekranı saxlayaraq baxın, çünki mən səhifələri tez-tez çevirəcəyəm. Burada bitir 29-cu test və yox, bitmir. O 9 və 10 qalıb. Onları da tam izahlı şəkildə məncə yazmışam sizlər üçün. İndi isə davam edək. 30-dan, 30-un da həlli. Müxtəsər vurma düstursa C kvadratı minus 16, onu C minus 4, C plus 4 kimi yazmışam. Sonra ortaq məxrəc eləmişəm. Ortaq məxrəc edib hamısını bir-bir hesabı yazmışam. Məndə bunları nə məqsəddən hazırlamışam? Məndə ev tapşırığı vermişəm hazırlıqda uşaqlara. Hazırlıqda uşaqlar üçün ev tapşırığı vermişəm. Onları yoxlamaq məqsədi ilə bu videonu hazırlamışam. Bu yazıları, tapşırıqları. Yəni, rəy bölməsinə yazıb bunu məndən izahlı formada xahiş etməyin. Çünki ona heç vaxtım yoxdur. Mən bunu öz uşaqlarım üçün hazırlayıb göndərirəm. Sadəcə YouTube-a da yerləşdirirəm ki, başqa şagirdlər üçün də yazıblarsa, yoxlamaq lazımdırsa faydalı olsun. Yəni, rəylərdə bunu mənə yazıb hansısa misal istəməyin. Çünki mənim heç cürə hansısa misal yazmağa vaxtım yoxdur. Dərslər və hazırlıqdan vaxt tapmıram. Heç rəylərinizdə. Amma bir-birinizdə uşaqlar kömək eləyə bilərsiniz. Yəni, başa düşən uşaqlar, başa düşməyən, yəni izahların anlamaqda çətinlik çəkən uşaqlara kömək edə bilərlər. Kömək məqsədi ilə yaza bilərlər. 30-un da davamı buradadır, 4. 4-cü buradadır 30-da. Sonra 5-cinin izahı da tam izahlı şəkildədir. 5-ci. Hə, 5-cinin də izahı bu şəkildə yazmışam. Sonra 6-cıya baxaq. 30-da 6-nın ekranı saxlayaraq baxın 30-da 6-nın izahına. Deməli, 6-nın izahı buradadır. Sonra 31-də 1 və 2-nin izahı. 1 və 2 ekranı saxlayaraq baxın 1 və 2-yə. Sonra 31-də 3 və 4-də də ekranı saxlayaraq baxarsınız həllərə. İndi isə davam edirik. Davam edək, görək burada nə var. Deməli, 32-də 1 və 2. 32-də 1 və 2-nin ortaq məxrəc eləmişəm M və N-ə. N üstə gəl M şəklində. Və burada bu qayda ilə yazılıb hamısı. Ekranı saxlayaraq həllərə baxın. 32-nin davamı 3 və 4 də buradadır. 32-nin davamı 3 və 4 də buradadır. Gördüyünüz kimi həllər bu şəkildə yazılıb. Və davam edirik. Deməli, 33-də 1-in izahı buradadır. Burada da ekranı saxlayaraq davam edin. Ekranı saxlayaraq davam edin. Baxa bilərsiniz yəni həllərə. Ortaq məxrəc edirik. Yox, burada ortaq məxrəc etmirik uşaqlar. Burada. Baxın, belə deyək ki, birinci kəsrə baxın. Surətdə 1-dir, məxrəcdə A üstə gəl 3. Onu ayırmışam. Yəni, A vurulsun, A üstə gəl 3-ü məxrəclərə yazıb ayırmışam və görürəm ki, təkrar ortaq məxrəc edəndə A üstə gəl 3-dən A çıxanda A-lar gedir, 3 qalır. Deməli, mən ümumi bu bütöv kəsri elə bir ədədə vurmalıyam ki, surətdə 3-lər ixtisar geçsin. Yəni, 3də 1-ə ona görə vurmuşam hamısını. Sonda hesablama nəticəsində görürük ki, mötərizənin içində mənfi müsbət kəsirlər alınır. Yəni, eyni kəsirlər var, mənfi müsbət. Onlar da sıfıra gedir. Axırda 3də 1-i vururuq. A məxrəcdə A üstə gəl 12 üzəri 3-ə. 33-ün davamına baxaq. 33-ün davamında görürsünüz ki, deməli, 2-də izahı etmişəm. Kəsirlər arasında əlaqə necə qurulub. Burada artıq qarşılarında heç bir ədəd yazmağa ehtiyac yoxdur. Çünki surətdə 1 qalır. Yenə mənfi və müsbət ki, eyni kəsirlər alınır. Onlar sıfıra gedir. Yerdə qalanlar hesablanır. 33-ün davamı buradadır. 3 və 4 eyni qaydadan istifadə etmişəm. Ekranı saxlayaraq baxın. Yəni, həllərə ekranı saxlayın, baxın. İndi isə davam edək. 34, 35, 36-nı da hazır şəkildə təqdim edəcəm. 37 və 38-i yazaraq izah edəcəm. 34-də belə deyək, ortaq məxrəc çıxartmışam birinci kəsirdən 4-ü. Ortaq, özür istəyirəm, vuruq çıxarmışam, məxrəc yox. Ortaq vuruq çıxartmışam 4-ü. Sonra surət və məxrəclərə baxaraq ixtisarları aparmışam. 34-ün davamı 2, 3 buradadır. Ekranı saxlayaraq baxın həllərə.
Məncə tam aydın izahlı şəkildədir. Özünüz yazan bu tapşırıqlar ev tapşırığını yazıb, yəni mən bu şəkildə hazırlamağımda məqsəd ev tapşırığını yazıb yoxlamaq istəyən şagirdlər üçündür. Yəni bunlar mən hazırlıqda izah edirəm bu mövzuları, dərsləri, bəzi tapşırıqlarda hazırlıqda izah olunur və bura qoymaqda, yəni yerləşdirməkdə məqsədim odur ki, videonu yerləşdirməkdə məqsədim ev tapşırıqlarını yazan şagirdlər bura baxaraq yoxlasınlar. Yəni kimlər ki izah istəyir, onlar öz müəllimlərinə müraciət etsinlər. Yəni məni o qədər şagird kütləsinə, yəni şagirdlərə mənim heç cürə vaxtım olmaz ki, bir-bir hansısa misalı izah edeyim. Rəylərdə qeyd edirsiniz, amma mənim onlara vaxtım yoxdur. Öz müəllimlərinizə müraciət edin bunun üçün. Ev tapşırığını yoxlamaq istəyən şagirdlər üçün və ya ola bilər ki, hazır yazılı misallara baxaraq başa düşən uşaqlar var, yəni göz yaddaşı olan uşaqlar var. Onlar üçündür bu video. O davam edirik. 35-in davam 2, 3, 4 nömrəli tapşırıqları bu şəkildədir. ...35-in bir 6-7-də budur. Ekranı saxlayaraq tapşırıqlara baxın. Çünki mən tez-tez səhifələri çevirəcəm. 36-ya baxaq. 36-da 1 və 2-nin izahı bu şəkildədir. 1 və 2-ni bu şəkildə yazmışam 36-da. Sonra 3 və 4-ə baxırıq. 3-4 bu şəkildə yazılıb. Ekranı saxlayaraq baxın hamısına. Müxtəsər mod düsturlarından çox istifadə olunub bu tapşırıqda. Ortaq vuruq istifadə, yəni mötərizə xaricini çıxararaq yazdıqlarım var. Məncə aydın şəkildədir. 5 və 6, 7 də buradadır. Ekranı saxlayaraq baxın. Mən də keçim növbəti səhifəyə. Burada da 5-də görürsünüz A kubu minus B kubu düsturunun açılışından istifadə etmişəm. 6 və 7-də müxtəsər mod düsturlarından da istifadə olunub. Əgər müxtəsər mod düsturlarını bilmirsinizsə, əzbərləyib sonra tapşırıqları baxın. 36-da 8 və 9-un da izahı buradadır. Ekranı saxlayaraq baxarsınız 8 və 9-a. Davam edək. 37-ci tapşırıqda 37 və 38-i yazaraq izah edəcəm indi uşaqlar sizə. 36-nın davamına baxın. Keçək o digərlərini yazaraq sizə izah edim. 7-də birincinin izahına baxaq uşaqlar. Burada birinci mötərizələri çıxaraq 3 üstü 4, C üstü 8, B üstü 12, burada B üstü 2 ayırsaq, burada ortaq vuruq götürsək, B üstü 6 üstə gəl 1, bu hər ikisinə aiddir. 4-ün də kvadratı 16, C üstü 3-ü də 2-yə vuranda neçə eləyir? 6. Davam edirik. İndi uyğun ixtisarlarımızı aparaq. İxtisarlarımız gedir B üstü 2 ilə, B üstü 12-dən 10 qalır. C üstü burada 16, C üstü 6 idi. C üstü 6. Bu hamısı gedir, amma burada 2 qalır. İndi qalan ədədlərimizi yazırıq. 3 üstü 4-dən 81 qalır. B üstü 6 üstə gəl 1 kvadratı. Və burada qalır 16 B üstü 10. Bu oldu birin izahı. İndi isə başlayırıq, baxırıq 2-nin izahına. İndi isə 3-ün izahına baxaq. 3-də 25-in kvadratı 625'te kvadrat olduğuna göre mənfi girir. 625 və ya 25'i yaza bilərikmi? 5'in kvadratı üstünde 2 olduğuna göre 5 üstü 4 şeklinde de yazma olar. 3'ün üstü 6. 2 üstü 2. A üstü 4. Sonra burada 4 üstü 3. 4 ile 2'nin kvadratı kimi yazsaq 2 üstü 6 deməkdir. A üstü 9. Bölünsün 5 üstü 3. B üstü 6. İndi uyğun ixtisarlarımızı aparacağıq. B üstü 6'lar gidəcək. B üstü 3 hamısı B üstü 4'dən gedəcək. 2 üstü 2 gedir, burada 4 qalır. A üstü 4 hamısı gedir, burada 5 qalır. İndi qalanları yazırıq. 5 vurulsun. 2 üstü 4 vurulsun. A üstü 5. Aşağıda nəsə qaldı? Məncə hamısı gedib aşağıda. Heç nə qalmayıb. Deməli 5'i vururuq 16'ya, olur A üstü 5. 5'i 16'ya 80, A üstü 5 olacaq. Yəqin aydın oldu. İndi ikinciyə baxaq.
İkincidə yazırıq. 3 cüt olduğuna görə mənfi gedir. Olur 3 üstü 4. A üstü 2 vur 4, 8. N üstü 16. Vurulsun. N üstü 6. 9'u 3. 3'ün kvadratıdır. Olur 3 üstü 4. A üstü 4. Bərabərdir. Və davam edirik. Burada deməli 3 üstü 4'lər gedir. A üstü 10'a, N üstü 6 ilə gedəndə 10 qalır. A üstü 4 gedir, 4 qalır. Bu olacaq A üstü 4, N üstü 10. Davam edirik mi? Davam edirik. Dördüncüyə baxaq. Dördüncüdə baxırıq. Yenə 6'nı 2 vur 3 kimi yazmaq olar. Bu 6'nı 2'nin üstü 3 olacaq 3'ün üstü 3. A'nın üstü 3, B'nin üstü 6. 7'nin üstü 3, N'in üstü 3, M'in üstü 6. Vurulsun. 14'de 2 vur 7 kimi yazsaq. 2'nin kvadratı, 7'nin kvadratı. N üstü 3, Y üstü 6. Sonra 3'ün kvadratı, A üstü 4, B üstü 6. Bərabərdir. Baxırıq. Deməli, B üstü 6'lar gedir. B üstü 6'lar gedir. Burada 3'ün kvadratı gedir. 3'ün 1 qalır. Sonra 7 kvadratı gedir. 1 qalır. N kubları gedir. Nələr qaldı burada? A üstü 3 gedir. A qalır. İndi qarışıq olsa da 2 üstü 3 vurulsun. 2 üstü 2, 2 üstü 5'dir. Vurulsun 3. Y üstü 6. Burada 7. M üstü 6 vurulsun A. Davam edirik. Davam edirik. Burada nə olur? 2 üstü 5 32 vurulsun 3. Y üstü 6. Burada da 7. M6 A. 32'ni 3'e vuranda 96 Y üstü 6 bölünsün 7 M üstü 6 A. İndi buradan baxırıq 38'ə. 38'də ortaq məxrəc surətdə C-dir. C minus 1 alınır. Məxrəcdə də C-dir, amma burada C plus 1 alınır. İndi bunu C minus 1 bölünsün C-ni bölməliyik buradayı məxrəcə. Məxrəcə böləndə tərsinə vururuq. Tərsinə də vuranda C üstü 1 bərabərdir. Onda necə olacaq uşaqlar? İxtisarlarımız gedəcək. C'lər gedir. C minus 1, C plus 1 qalır. Deməli, burada oldu C minus 1, C plus 1. İndi isə davam edirik. Davam edirik. 6'ya baxaq. Çünki ekranı o sürüşdürənəcə burada bu sıra baxaq. 6'ya baxaq. 6'da burada olacaq A böl B. Ortaq məxrəc B-dir. 2B çıxılsın 1. Sonra A bölünsün B vurulsun. Bölünsün daha doğrusu. Bölünsün 2B minus 1 böl B. Sonra A bölünsün B vurulsun B 2B minus 1. Sonra A bölünəcək 2B minus 1'ə. Sonra davam edirik. Davam edəcəyik ikinci ilə. İkincidə necə olacaq? İkincidə ortaq məxrəc 2A'dır. 1'i A'ya vuracaq. A üstə gəl 4. Burada yenə 2A'da ortaq məxrəc. A üstə gəl 2. İndi A üstə gəl 4. 2A bölünsün. A üstə gəl 2. 2A. Bu bölündürmə olduğuna görə tərsinə vururuq. 2A vurulsun. Tərs çevirəndə 2A. A üstə gəl 2. 2A'lar ixtisar gedir. A üstə gəl 4 bölünsün. A üstə gəl 2 olur. Davam edirik. 7-ci ilə. 7-ci ilə davam edək. 7-ciyə baxırıq görək. Burada nə alınacaq? 7-cidə olacaq. Ortaq məxrəc A 2A minus 1. Burada da A 2A plus 1. Yenə aydındır ki, bu 2A minus 1 bölünsün A-nı. Bölməliyik 2A plus 1 bölünsün A-ya. Bölmə olduğuna görə tərsinə vuracağıq. Tərsinə də vuranda 2A üstə gəl 1. A'lar ixtisar gedir. 2A minus 1. 2A plus 1 alınır.
Yəqin bu da aydın oldu. Keçdik. 2, 7 yazıldı. Hə, 3, 8. Neçə dənədir uşaqlar? 9 dənə belə davam edir. Yaxşı, yazaq. Burada AC olacaq A kvadratı minus C kvadratı. Burada isə AC olacaq A kvadratı plus C kvadratı. Bərabərdir. A kvadratı minus C kvadratı AC bölünsün. A kvadratı plus C kvadratı AC. Sonra belə davam edəcəyik. Bölmə olduğuna görə tərsinə vuracağıq. Vuracağıq AC, A kvadratı plus C kvadratı. Və bunlar da ixtisar gedəcək. Qalacaq A kvadratı minus C kvadratı bölünsün A kvadratı plus C kvadratı. Bu da bu qədər. İndi isə davam edirik. Davam edirik 8-ci ilə. 8-də ortaq məxrəc C-dir. C kvadrat üstə gəl 2. Burada da C üstə gəl 2-dir. Burada bir çətin bir şey yoxdur. Çünki C düşəcək. Bölünsün ki, C düşür məxrəcə. C üstə gəl 2 şəklində qalır. Sonra davam edirik 4-də. 4-də ortaq məxrəc uşaqlar. BC-dir. Eləmi? Bəlkə buradan yazaq. Hə. Sonra pozmağa da ehtiyac olmur. BC-dir ortaq məxrəc. Burada qalır 2B, üstə gəl 2C. Burada olur BC, 2B, çıxılsın 2C. 2-lər çıxır mötərizə xaricinə. B üstə gəl C, BC. Bölünsün. BC, yenə burada da 2 çıxacaq. B minus C. B minus C. Bu da bərabərdir. Bölmə olduğuna görə tərsinə vuracağıq. 2 minus B üstə gəl C bölünsün BC. Vurulsun BC. 2 vurulsun B çıxılsın C. Və bu BC-lər də ixtisar gedir. 2-lər də ixtisar gedir. Qalır. Surətdə B üstə gəl C. Məxrəcdə qalır B minus C. Davam edirik 9-dan. 9-da ortaq məxrəc surət olduğu kimi yazılacaq. Bizim işimiz məxrəcdədir. Ortaq məxrəc M-dir. M kvadratı çıxılsın N kvadratı alınır. Yenə 3 surəti böləcəyik məxrəcə. Böləcəyik məxrəcə. M kvadratı bölünsün N kvadratı bölünsün MN. Və burada görürükmü? Bərabərdir. 3 bölünsün M üstə gəl N. Vurulsun MN surətdə M minus N məxrəcdə. M plus N məxrəcdə. Və görürsünüzmü uşaqlar? Niyə bölünsündə tərs getmədi? Yox, düz yazdıq. Burada sadəcə bir şey var ki, uşaqlar ixtisar etmək deyəsən mümkün olmadı. Böləndə tərs keçir. Bəli, ixtisar etmək mümkün olmur. Qalır surətdə 3 vurulsun M-in, məxrəcdə M minus N. Bir dənədir. Amma M plus N 2 dənədir. Kvadratı. Sonra qaldı yekun 5-ci. 3 bölünsün. Ortaq məxrəc A-dır. Məxrəcdə A minus 1. Və 3 bölünsün A minus 1 A. O da bərabərdir. 3 vurulsun A. A minus 1. Və bu da olur 3A bölünsün A minus 1. Bu da belədir uşaqlar. Yekun bu qədər. Deməli, bunların da izahı yəqin aydın oldu. Videoda bəyənmə sayları uşaqları, baxış sayı ilə bəyənmə sayı heç məni qane etmir. Yəni, baxış sayı çoxdur, bəyənmə sayı azdır. Ola bilsin ki, müəyyən müddət sonra yekunlaşdırdım, yəni belə izah etməkləri. Testlərin izahları YouTube-da var. Yalnız çalışmalar yoxdur. Onu da müəyyən müddət izah etdikdən sonra vaxt baxımına görə, yəni necə deyim, hazırladığım videolara qiymət verilmir deyə bəlkə izahları artıq sizlərlə paylaşmadım. Ola bilər. Yəni zəhmət olmasa, yəni bu qədər əziyyət çəkib sizlər üçün faydalanasınız deyə kömək edirəm. Videonu bəyənin. Bəyənin ki, əziyyətimə dəyər verdiyinizi görüm. Mən də sizlər üçün növbəti videoları yəni hazırlayım. Hansısa tapşırıq daha izahlı yazıb xahiş etməyin. Çünki mənim heç cürə vaxtım yoxdur. Bu videonda hazırlamaqda məqsədim şagirdlərə verdiyim ev tapşırıqlarını rahatlıqla yoxlaya bilsinlər deyə. Yəni bu video ev tapşırıqlarını yoxlamaq məqsədi ilə hazırlanıb.
39 və 40 çox vaxt apardığına görə belə yazılı şəkildə izah etmişəm. Digəri isə 41-i yazaraq izah edəcəm sizə, 42-ni də. 43-ü də bu şəkildə amma izah edəcəyim. Gəlin baxaq, bu ekranı saxlayaraq həllərə baxın. Çalışmışam tam izahlı olsun. İzahlı şəkildə olsun. Yox, əgər başa düşmədiyiniz olsa, yenə rəy bölməsinə yazsaz, başa düşən, yəni tapşırığı, izahını başa düşən şagirdlərdən xahişim odur ki, bir-birinizə dəstək olun. Digər şagirdlərə də rəy bölmələrində yazıb izah edib kömək edəsiniz. Burada deməli hamısı tam izahlı şəkildə yazılıb. Məncə aydın olmayan heç nə yoxdur. Burada bir qeyd edim ki, pozmuşam, düzəltməyi unutmuşam. Bu 25 olmalıydı. Yəqin ki, aydın oldu sizə. Bu 25 olmalıydı. 25 olacaq. İndi bu video 39.3. Hə, 3'ü izah elədim. 25'dir burada. Qalan hamısının həlli var. Ekranı saxlayaraq baxın. Bu da 4'ün həllidir. Yuxarıda 41-ci birin həlli düşüb. O səhvən şəkildə düşüb. Ona fikir verməyin. 39'a 4'ün həlli, 5'in həlli burada verilib. 40'dan başlayırıq. 40'da tapşırıq çoxdur. 13, 14 dənədir. 14'ün də izahını bu şəkildə yazmışam sizə. Hamısının həlli var. Kimlər yazıb tapşırığı yoxlaya bilər. Burada kağız əzik idi deyə düzəltmək istədim. Yəni fon şəkillər redaktə edirəm. Ona görə bu şəkilə düşüb. Əzik hissələr sarı düşüb. Burada da təsadüfən əzilmişdi kağız. Və bu vəziyyətə düşüb. Redaktə edib fon vermişəm, işıq vermişəm ki, yəni sizlər üçün görüntü, şəklin görüntüsü yaxşı olsun, keyfiyyətli olsun. Bu vəziyyətdə olub. 7 və 8-in həlləri buradadır. Ekranı saxlayaraq həllərə baxın. 9 və 10'un da həlli burada yerləşir. Hamısını yazmışam. Tam izahlıdır. Yetərincə izahlı şəkildədir. Yəni 9 sinif buraxılış səviyyəsində hazırlaşan uşaqlar əgər 6, 7 və 8 baza varsa, buradakı həlləri rahatlıqla başa düşə bilir. Bazası indi səviyyəsi aşağı olan uşaqlar aydındır ki, bir-bir izaha ehtiyacı var. Onlara da çox təəssüf ki, vaxtım yoxdur. Vaxtım olsaydı sevə-sevə sizin üçün izahını edərdim hər birini. Vaxt məhdudiyyəti olduğu üçün bu böyük izahları yaza bilmirəm. 40'da 12'nin də həlli buradadır. Digər 2 tapşırıq qalır. Ekran saxlayaraq baxın. Hesab səhvi əgər olsa uşaqlar, məncə hesab səhvləri yoxdur. Çalışmışam, çox diqqətli olun. Olarsa əgər onu rəy bölməsinə qeyd edin və müzakirə edib yaza bilərsiniz. Amma məncə heç bir hesab səhvi yoxdur. Bu da sonuncu, 40'ın sonuncusudur. İndi 41'i sizə mən elektron lövhədən istifadə edərək yazıb izah edəcəyim. Bura qədər izahlar bu şəkildədir. 41'ə baxaq. Bax, A-nın hansı qiymətlərində verilmiş kəsirlərin mənası olmaz? Gəlin baxaq uşaqlar. Baxın, burada birincidə. Məxrəc sıfırdan fərqli olanda kəsirin mənası olur. Sıfıra bərabər olanda mənası olmaz. Ona görə biz bunların hər birində məxrəci sıfıra bərabər götürməliyik. 3A bərabərdir 5, A nəyə bərabərdir? 5 bölünsün 3, yəni 3'də 5 və ya 1 tam 3'də 2 də demək olar. Sonra ikinciyə baxırıq. İkincidə 4A plus 7. Yox, bunların hamısını yazmayaq. Elə məxrəcləri götürüm yazım. Vaxt getməsin. 5A minus 8 bərabərdir 0. 5A bərabərdir 8. A bərabərdir 8 bölü 5. A bərabərdir 1 tam 10'da 6. Burada A, yəni məxrəcdə 1 tam 10'da 6 olsa, kəsirin mənası olmaz. Keçək, davam edək. Növbəti ilə. Deməli, üçüncüdə məxrəc 2A üstə gəl 12'dir. Burada sıfıra bərabər eləsə 2A bərabərdir mənfi 12. A bərabərdir mənfi 12 bölü 2. A bərabərdir mənfi 6 olsa mənası olmaz. Dördüncüdə 7A minus 12 bərabərdir 0. 7A bərabərdir 12.
A bərabərdir 12 bölü 7. A bərabərdir 1 tam 7-də 5. Yəqin ki, aydın oldu. İndi isə keçək növbətiyə. 5-ci və 6-cıya baxaq. 5-cidə 3x minus 36 fərq bərabərdir 0 olsa mənası olmur. Yəni 3x bərabərdir 36. 36-yı da 3-ə bölündə nə eləyəcək? 12. 6-cıda 5-in üstə gəl 35-i 0-a bərabər eləməliyik. 5-in bərabərdir mənfi 35. M bərabərdir mənfi 35 bölü 5. M bərabərdir mənfi 7 qiymətində. İndi isə keçək 42-yə. Deyir, ifadələrdən hansılar tam rasional, hansılar kəsir rasional, hansılar isə rasional nədir? Olmayan ifadədir. Baxaq. Burada əslində bu sual, yəni bu tapşırıq biraz qarma-qarışıqdır. Niyə? Çünki tam rasional, kəsir rasional, A və B-nin axı burada qiyməti bizə bəlli deyil. Bəlkə A 3-də 2-dir, B 5-də 3-dür. Amma yenə də kəsir olmadığına görə bunu belə yazacağıq. Tam rasional, yəni kəsir yazılmayıb deyə. Yenə deyirəm, əslində burada A və B. İndi bu ifadəyə görə deyirik də. Yəni ki, buna dəyişən kimi baxmayacaq. Burada C-lər ixtisar gedəcək. B bölünsün. Görürsünüz, kəsir kimi qaldı. Bu kəsir rasional. Qısa yazıram. Üçüncüdə baxın. Sonra nə deyir? Rasional olmayan. Bu rasional olmayan gedir. Çünki 1 3-ə, yəni irrasional ədəddir, belə deyək. 1 3-ə tam bölünmür, dövrəliklə gedir. Bu olacaq rasional olmayan. Yəni 3-də 1-ə görə götürürük. Sonra davam edirik. Burada da 3 7-yə tam bölünmür, 8-ə bölünəcək, amma 7-yə tam bölünmür. Ona görə də rasional olmayan və burada davamı yoxdur. Belə ekranı fırlanınca bəlkə aşağı yuxarı belə baxaq. Burada yenə görürük ki, 3-ə tam bölünmür. Ədədlər 3-ə tam bölünmür. Məxrəcində 2, 5 olanda tam bölünür də, yəni vuruqlar. 3-ə tam bölünmür, düzdür. Yenə deyə bilərsiniz ki, x-in qiyməti nasıldır, amma burada heç nə verilməyib. Belə bizim qarşımızda olan ifadəyə görə danışa bilirik. Buna rasional olmayan deyə bilərik. Mənasız tapşırıqdır, çünki belə bəzi şeylər nəzərə alınmayıb burada. Yenə də məcburuq ki, uyğunlaşdırıb tapaq. Bu kəsir rasionaldır. Kəsir var. Kəsir rasional. Buna da kəsir rasional deyə bilərik. Əslində rasional olmayana da uyğun gəlir. Tam bölünmür deyə, amma yenə də. Baxın, burada 3,5-in kubu, 7 ilə cəmliyin. Burada bölünmə bir şey alınmır. Rasional olmayan adlandıraq. Olmayan. Burada modulda x. 2 üstə gəl modulda. Bunun nə mənası var belə göstərməyə? Buna kəsir deyək. Kəsir rasional. Burada tamdır. Tam rasionaldır. 15 3'e ixtisar getdiyinə görə burada 5, burada 4 qalır. Tam bölünür deyə kəsir rasional adlandırırıq. Kəsir rasional. 13-də tam bölmədir. Baxın, vurma deyil ha. Bizi çaşdırıblar, qarşısına yazıblar. 7A. Belə yazaq. İfadəni tam şəkildə yazaq. A üstə gəl. Ortaq vuruq çıxarırıq A-nı. Bölürük 7A-ya. A-lar ixtisar getdi. Heç bir ədəd 7-yə tam olaraq bölünmür. Düzdür, yuxarıda 14 ola bilər deyirsiniz. İndi bizim ehtimalımız varmı bu A-nın B-nin cəmi 14 olacaq? Rasional olmayan adlandıraq hələ ki. Yəni ifadə çalışmada müəyyən bir hissə çatmır. Ona görə məcburuq bu cür yazaq. Burada 9,5. Bax belə olsaydı, hə. Bax bu 9-da kimi olsaydı ədəd. Bunu tapmağa nə var? 12 ilə də 6-nın cəmi 18. Bu o demək ki 950-ni bölün 180-ə. Yox, üzr istəyirəm. 95-i 180-ə. Hə, indi doğrudur. Sıfır atdıq. Və burada görürük ki 95-dən 180 mümkün qədər ixtisarlara apararaq getməliyik. Baxaq görək ki
tam bölünürmü? 95 5'e bölünəndə neçə olur? 19. 185'e bölünəndə neçə verəcək bizə? 36. 19 36'ya tam bölünür. Xeyr. 36'ya tam olaraq bölünürmü? Burada dövrü olsa rasyonal ifadədir. Dövrü olmasa rasyonal olmayan ifadədir. Biz indi 19'u böləndə təqribən burada baxırıq ki, dövr eləyən ədəd gəlir 7, 7, 7. Bu sonundan da asılıdır uşaqlar. Bəlkə sonu 2 ilə, 3 ilə, lap 5 ilə qutarar, amma dövr eləyir də burada. Dövr ədədlər varsa biz demişdik ona rasyonal, onu da kəsr rasyonal adlandıracaq. Əgər vaxtınız varsa lap axıra kimi bölməyə, axırında heç olmasa 1-dən, 2-dən, 5-ə, 7-dən fərqli bir ədəd alınsa, olacaq rasyonal olmayan. Sadəcə tam bölmək mümkün deyil deyə kəsr rasyonal adlandıraq. Gələk nəhayət 43-ə. 43-ün də müəyyən problemlər var, amma birincisi nömrələr düz qoyulmayıb. Bu 1-dir. Bu mümkün qədər. Bu 2-dir, bu 3-dür. Birin həlli rahatdır. Biri yazmaq olur. Mənim yəni qeyd elədiyim birə görə, kitabda biri yox. Necədir? Birdə problem yoxdur. Birdə sadəcə bunları vurub açmaqdır vaxt aparan. Onu da vurub açaq. B-ni B-yə B kvadratı. Üstə gəl BC, üstə gəl AB, üstə gəl CB, üstə gəl CB-nin üstə C kvadratı bir-bir vururuq da. CB, C kvadratı, sonra C-ni də A-ya vuracaq. C-ni də A-ya vuranda AC çıxılsın. İndi A-nı vururuq. A mənfi olduğuna görə hamısının işarəsini dəyişir. Mənfi AC çıxılsın A kvadratı. Və diqqətlə baxın. AB-lər mənfi müsbət gedir 0-a. AC mənfi müsbət 0-a gedir. İndi davam edirik. Burada B kvadratı, üstə gəl BC, üstə gəl CB, üstə gəl C kvadratı, minus A kvadratı yerdə qalanlar. Və fikir verin, B kvadratının C kvadratının cəmi var və burada başlıqda verilmişdi ki, B kvadratının C kvadratının cəmi A kvadratına bərabərdir. Bunların cəmi yerinə BC üstə gələk. CB-ni qoyaq kənara. Bunların cəminin yerinə A kvadratı yaza bilərikmi? B kvadratı üstə gəl. Bu da A kvadratına çıxanda aydındır ki, 0 olacaq. Bunlar da gedəcək. Burada da 2 dənə BC var. CB kimi yazıblar. Fərqi yoxdur. Onun yerini dəyişməyin. BC nəyə bərabər olacaq? 400 bölünsün 2-yə. BC də bərabərdir 200. Rahatlıqla BC-ni tapdıq. Hə, bu çalışmada deyə bilərsiniz, müəllim, bəs problem nə idi? Bu misalda problem yoxdur. Ekranı saxlayaraq həllə baxın. Problem bunun ikincisindədir. İkincisindədir. O da belə deyək, çox belə ifadədə müəyyən işarə səhvləri, amma yəni yenə də almaq olur, axıra kimi yazmaq olur. Yəni yazmaq mümkündür. Amma bir şey var ki, sonda x-i bir üstə gəl y kimi nəzərə alasınız. Elə yerinə qoyub hesablayasınız. Amma necə başlayasınız? Deməli, burada fikir verin. Bu ifadənin məsləhət odur ki, surətə də, məxrəcədə də x minus 1 ifadəsi əlavə olunsun. Birlikdə kəsrin surət və məxrəcini eyni bir ədədə vuranda və ya böləndə mənası dəyişmir. Deməli, burada x minus y əlavə edəsiniz. Surətə də, məxrəcə də. Onda olacaq surətdə x kvadratı minus y kvadratı bunların ikisinə görə. Digərində x kvadratı üstə gəl y kvadratı. Digərində x üstə 4 üstə gəl y üstü 4. Bu formada davam edəcəksiniz. Və davam edəndə yenə müxtəsarlama düsturlarını görərsiniz. Necə? Baxın, x kvadratlar, bax bu 2 dənədir. Bu olur x üstü 4 minus y üstü 4. X üstü 4 üstə gəl y üstü 4. X üstü 8 üstə gəl y üstü 8. Və yenə davam edəsiniz. Yenə davam edəsiniz, nə görəsiniz? X üstü 4-lərə görə bu da bir müxtəsarlama düsturu. X üstü 8 minus y üstü 8. Vurulsun x üstü 8 plus y üstü 8. Bölünsün x minus y. Və burada yenə də alınacaq x üstü 16 minus y üstü 16. Biz bunları əvəzləsək də, neynəsək də tapa bilmərik. Müxtəsarlama düsturu imkan vermir. Amma x minus y 1 olduğunu bilirik. Ya ifadəni belə saxlamağa məcburuq. Yəni bu belədir, cavab budur.
Və ya əgər ifadəni hesablamaq istəyirsə, bayaq başlıqda yadınızdadır, sizə demişdim ki, x-i bərabər edin 1 üstəgəl y kimi yazın. Və ya burada x-in yerini lap yazsaq. 1 üstəgəl y üstü 16. Yəni şübhəli qalırsa sizə yazın. Çıxılsın y üstü 16. Axı bu müxtəsər vurma düsturudur 16. Bunu necə gətirib hesablamaq mümkündür? Yəni ki, ən məsləhətlisi elə bu formada olduğu kimi saxlamaqdır. Sonra eyni qayda c-ni də eləyəsiniz. M-n-ə vurub böləsiniz. C-də M-n-ə vurub böləsiniz. Burada da birincidə sizi çaşdırır. Bunu elə əvvəlki ifadəyə görə M-n bərabərdir 1 şəklində gətirə bilərsiniz. Məxrəcdə 1 alınacaq buna görə. Yəni məxrəcə 1 qoyasınız. Və burada da belə deyək, bir səliqəyə salın, bir neçə saniyə gözləyin. Ekranı səliqəyə salım ki, fikrimi çatdıra bilim. Baxın, burada surətə də məxrəcə də M-n əlavə edəcəyik. Və yenə də bayaqki müxtəsər vurma düsturundan gedə-gedə axırda nəhayət nə alasınız? M üstü 16 minus n üstü 16 məxrəcdə M-n. M-n-in yerinə də 1 yazsaz, yenə qalacaq M-16, n üstəgəl M üstü 16 çıxılsın n üstü 16 ifadəsini alasınız. Yəni bu formada da saxlamaq məsləhətdir. Çünki ədəd yox, davam etmək mümkün olmur. Belə yazıb saxlamaq kifayət edəcək. Yazılı formada təqdim edəcəyəm. 1 və 2-nin izahı buradadır. Ekranı saxlayaraq baxın. Birinci ifadəni kvadrata yüksəltmişəm. 3 və 4-ün izahı isə burada yazmışam. Tam yazılı izahlı formadadır. Rəy bölməsinə hansısa tapşırığın izahını xahiş etməyin. Çünki heç cürə mənim vaxtım yoxdur. Bu videonu da hazırlamaqda məqsədim hazırlıqda olan uşaqlar ev tapşırığını rahatlıqla yoxlasınlar. Yəni ev tapşırıqlarını yoxlamaq məqsədi ilə hazırlanan videodur. Başa düşmədiyiniz, izahı lazım olan tapşırıqlar olanda öz müəllimlərinizdən soruşsanız daha məsləhətlidir. Çünki mənim kanalımda video çoxdur və rəylərdə hansısa videonun izahı istəyəndə mənim heç cürə vaxtım yoxdur. Qayıdıb o videolara bir-bir baxım. Yəni belə, keçək 45-in 44-ün davamı buradadır. 7, 8, 9 çalışmışam tam izahlı şəkildə yazılsın. Yəni ki, sualınız olmaz yəqin ki, yəni burada hər şey izahlı şəkildədir. Əgər müxtəsər vurma düsturunu əzbər bilirsinizsə, bu sizin üçün heç bir problem olmayacaq. Yəni müxtəsər vurma düsturunu əzbərləmək və onu tətbiq etməyə bacarmaq lazımdır bu misalları yazmaq üçün. 45-in izahını birincini yazaraq izah edəcəyəm. Birincinin yəqin ki, izahı aydın oldu sizə. 2, 3, 4 yazılı şəkildədir. Eyni qaydadan istifadə etmişəm. Birincini necə yazmışamsa, bunlar da o qaydadan istifadə olunub. Ekrana saxlayaraq həllərə baxa bilərsiniz. 5, 6 sonuncuların da həlli buradadır. Sistem tənlik əldə etməyi yəqin ki, bilirsiniz. Sistem tənlikdən istifadə olunub burada. Tərəf-tərəfə toplanıb.
46, 47, 48, 49-un da 50-nin də həlləri ardıcıl olaraq sizə təqdim edəcəyəm. 46-nın həllərində baxın, burada mötərizələri uşaqlar. Mötərizədə ifadənin üstündə 2 var. Bu müxtəsər modüsturu deyil. Yəni tətbiq etmək olmur. Burada ən məsləhətli yol, bu mötərizənin içində ifadə 2 dənə deməkdir. Bir-birinə vururuq eyni ifadəni. Mötərizələr də bir-birinə vuranda birinci mötərizənin içində dəyişənləri bir-bir ikinci mötərizənin içində dəyişənlərə vurmuşam. Yəni mötərizəni bu şəkildə açmışam. Hansılar eyni dəyişəndirlərsə, hesablamaq mümkündürlərsə, onları bir yerə gətirib hesablayıb sadələşdirmişəm. 46-nın davamı da buradadır. 3-4. Ekranı saxlayaraq baxın. Çünki növbəti səhifəyə keçəcəyəm. Mənə elə gəlir, hər şey izahlıdır. İşarə səhifə olmalı deyil. Çalışmışam. Çox diqqətli olmuşam, yəni işarələrdə. Burada uzaq başı bu tapşırıqda işarə səhvi ola bilər. Baxaq. 49-un həlli buradan başlayır. Niyə? 47, 48 səhv olub, qarışıq düşüb. 47-də misal səhvdir. 299 olmalıdır. 299 üstəyə gəl. 99 vur 299. Orada çapda səhv gedib. 299-un mötərizə xaricinə çıxanında 1 üstə gəl 99. Bu da 100-dən ixtisar gedir. 48-də nə eləmişəm uşaqlar? Deməli, birinci kublar cəmi və kvadratlar fərqi düsturundan istifadə eləmişəm. 50-də isə, baxın 50-ni burada belə yazaraq izah edəcəm sizə. 50-də isə baxın bunu. X-in kubu, yox, üzr istəyirəm, X kvadratının kubu. Üstəyə gəl, Y kvadratının kubu şəklində gətirmişəm. 15-i amma ayırmışam. Baxın, 15-i ayırmışam, bu cəm olan 15-i. Bu şəkildə gətirmişəm və sonra buradakı ifadəni bir-bir orada tətbiq eləmişəm. Yəni, vurub açarkən tətbiq eləmişəm. Sonra baxın, bu qaydada tam izahlı yenə yazmışam sizlər üçün. 49-un həlləri buradan başlayır. 1 və 2-nin həlli. 49-un həlli bu şəkildədir. Belə eləmişəm burada. X üstə gəl 4, Y üstü 4 olduğuna görə. Baxın, bu ifadəni burada 4-ü 2 vur, mötərizələrdən ayırmışam. 2 vur 2 şəklində gətirmişəm. Ekranı saxlayaraq həllə baxarsınız. Bu da 3-cü misalın həllidir. Ekranı saxlayıb həllə baxın ki, mən tez-tez səhifəni çevirirəm. (51) və 52-ni uşaqlar sizə yazaraq izah edəcəyəm. 51-də baxın uşaqlar, birincidə deyir ki, X bu ifadədə X sıfırdan kiçik, yəni X mənfi ədəddir. Onda moduldan müsbət çıxır, bu aydındır. Amma məxrəcdə mənfi X olur. X-lar ixtisar gedir, qalır mənfi 8. Burada A deyir müsbət ədəddir. Onda olduğu kimi qalır surət. Amma məxrəcdə onsuz da mənfi 3 var. A-lar ixtisar gedir, cavab olur mənfi 3-də 2. İkincidə Y mənfi ədəddir. Moduldan onsuz da müsbət çıxacaq. Amma burada mənfi qalacaq. 2 mənfi yan-yana müsbət eləyəcək. Y-lar ixtisar gedir, müsbət 7. Burada amma A-mız müsbət, X-imiz mənfi olur. Gətirib qoyuruq yerinə. A, X amma mənfidir. 3A, A-sı da müsbətdir. Moduldan amma mənfidən müsbət çıxır və ixtisar gedir, qalır mənfi 3-də 8. Aydın oldu yəqin ki. Davam edirik. 52 ilə. 52-də uşaqlar M, bunu yazacaq, M-M bərabərdir 1 şəkildə. Bu ifadəni də sizə əvvəlki misallarımızda olub, surət və məxrəcinə M-N əlavə eləyəcək vuruğu. Surət və məxrəcinə M-N vuruğu əlavə edirik. Qalan da olduğu kimi köçürürəm. N kvadratı üstə gəl, N kvadratı. Burada da belə deyək də, davam edir bu şəkildə. M üstü 4 plus N üstü 4, M üstü 8 nöqtələr. Yəni, buradayı misaldır. Baxın, yuxarıda
Bir vaxt gedir deyə hamısını yazmağa. Çox vaxt gedir deyə yazmaq olmur. Baxaq. Buradan n kvadratı və bu görürsünüzmü? Bu ifadədən bizə nə verir? M üstü 4 bir izah edəcəm. M üstü 4 və bunun davamı M üstü 4 üstə gəl N üstü 4 kimi davam edir kəsirdə. Eləmi? Buradan bizə nə verir? M üstü 8 minus N üstü 8 müxtəsər mod üstünə görə. Və ən sonda kəsirdə misalın özündə. Yox, ən sonda M üstü 16-dır. Burada yenə M üstü 8, N üstü 8 var. Bu isə bilirik ki, bizə nə verəcək? M üstü 16. Bunu saxlayaq. M üstü 16. Bu bizə verəcək M üstü 16 minus N üstü 16. M üstü 16 minus N üstü 16. Və burada görürsünüzmü? Plusdan davam edib. Ən sonuncu ifadə. M üstü 16 plus N üstü 16. Yəni son belə yekunlaşır. Burada da aydındır ki, bu da bir müxtəsər vurma düsturudur. Pozaq bir dəqiqə, bizə mane olmasın. Və buradan da sonda bilirik ki, M üstü 32 minus N üstü 32 olacaq. Müxtəsər vurma düsturuna görə M üstü 16'ların kvadratı. M üstü N onsuz da 1'dir. Bunu yazmamıza ehtiyac yoxdur. İfadəni sadələşdirin dediyinə görə ifadə M üstü 32 minus N üstü 32 şəklində qalacaqdır. Yəni sonda alınan bu olacaq. M üstü 32 minus N üstü 32. İndi isə davam edirik. İkinci ilə. İkincidə baxın 5A minus 10B bərabərdir 90. 5 çıxır mötərizə xaricinə. A minus 2B bərabərdir 90. Burada da A minus 2B bizə nə verir? 90 bölü 5. Və bu da məlumdur ki, A minus 2B 10A 40, 18 deməkdir. Hə? 18'dir və bura baxın. Burada 4B'dən 2 çıxacaq mötərizə xaricinə 2B minus A bölünsün 3. Və yerlərin dəyişəndə A minus 2B'yə görə. Mənfi 2A minus 2B bölünsün 3. Və burada mənfi 2'ni vuracaq. A minus 2B 18'dir. Bölünsün 3. Və 6 ilə 18 ilə 3 ixtisar gedəcək. Qalacaq 9. O da olacaq mənfi. Yox. O 6. 18 3'ə böləndə 6. O da olacaq mənfi 12. Və sonda nəhayət üçüncüyə baxırıq. Üçüncüdə baxın bu ifadədən bu ifadədən 10 çıxacaq mötərizə xaricinə 2B çıxılsın. A bərabərdir 90. 2B minus A bərabərdir 90 bölü 10. 2B minus A bərabərdir 9. Eləmi? Amma məxrəcə fikir verin. Məxrəcdə tərsinədir. Ona görə biz tərsinə yazmaq üçün mənfi atmalıyıq qarşıya. Bu da deməkdir ki, mənfi 72'ni 2B minus A 9 olduğuna görə 9'a bölməliyik. Burada olacaq mənfi 8. Yəqin ki, aydın oldu. Növbəti videomda növbəti səhifə ilə davam edəcəyim. Kanalıma abunə olub videoları bəyənməyi unutmayın. Əlli 8'in həllinə baxaq. İfadələrdən hansı kəsir rasional ifadə deyil? Kəsir ifadə deyil. Burada M və N
Görürsünüzmü? İxtisar getmir bir-biri ilə. M və N-in yerinə müxtəlif ədədlər ola bilər. Onları da toplayıb çıxanda kəsr də ola bilər. Əslində tam da ola bilər. Baxır M və N-in qiymətinə. Amma biz bunu yenə kəsr rasional götürürük. Yəni daha çox kəsr olma ehtimalı var. Deyir kəsr rasional deyil. Deməli 1-ə aid deyil. İkincidə baxın 1 3-ə tam olaraq bölünmür. Bu mütləq kəsr rasionaldır. Bunda aidiyyəti yoxdur 6-da. Burada baxaq. Ortaq məxrəc AB kvadratı olsa A kvadratı B kvadratı minus 1. Burada da kəsr rasionaldır. 7 tamdır. 7 tamdır. Yəni kəsr deyil. Bura baxaq. 2 tam 10-da 2 çıx 15. Bölünsün. 2-ni 7-yə böləndə. 2-ni 7-yə tam bölmək olmur. Tam bölünmür. Ona görə də bu kəsr olaraq qalacaq. Tam bölünmədiyi. Yox, əslində bir dəqiqə diqqətdən baxaq. Axı bu 7 surətə çıxacaq. Hesablayaq onda. Hesablayaq tam əmin olaq. Yuxarıda olacaq 12 tam 10-da 8, yəni surətdə. Məxrəcdə olacaq 7 ortaq məxrəc. 70 ortaq məxrəc. Onda burada olacaq 20. 63-ü də 7-yə vuranda 3-ü 7-yə 1, 2 yadda. 42, 2 yadda 44. Çox gəlisi hesablamadır. Neyse 70'i 12 tam onda 8'i vurmalıyıq 70'ə. Bölməliyik 20 ilə 441-in cəmi 461'dir. Bu da deyəsən ixtisar olunana oxşamır. Kəsir kimi qalacaq. Ona görə də bu da kəsir rasional sayılır. Sonra baxırıq 8-ə. 8-də məxrəcdə 2 və 5 vurğularını ibarətdirsə, yəni 2 və 5-in vurğuları. Belə deyək də, buna baxanda, yəni, əslində bu da kəsir sayılır. Onluq kəsir kimi də ifadə oluna bilər də, fərqi yoxdur. Bu da kəsirdir. Burada tam bölünən yoxdur, kəsir rasional olacaq. 9-da. Bunlar, bu cür misallar, uşaqlar, çox belə ədəddən verilsəydi daha düzgün olardı. Çünki M və N-in yerinə nə qoymaq olar, o da verilməyib. Yenə 9-u da baxır ki, kəsir var da burada. Sonuçta kəsir var. Ona görə kəsir rasional sayılır. 5-də də kəsirlə ifadə olunub, tam çıxmaq olmur. Bir dənə ifadələrdən hansı dediyinə görə 7 aiddir. Yəqin ki, birini axtarmış. Hansılar demir sualda. Hansı deyir? Hansı deyirsə birini axtarırsa o da 7-dir. Baxa, sadələşdirin. Burada nə deyir? Deməli, 2 tam onda 5. Ədədə də vuracaq sadələşdirmək üçün 2 tam onda 5-i vuracaq 8-ə. A-lar vurma olduğuna görə üstlər toplanacaq. B-də vurma olduğuna görə üstlər toplanır deyə mənfi 3 olduğuna görə üstü çıxılacaq. Sonra 2 tam onda 5-i 8-ə vuranda eləyir 20. A üstü 8-dən 5 çıxırıq 3. B 3 çıxılsın 3 0 edir. İstənilən ədədin üstü 0 1 deməkdir. 20 A üstü 3 qalır. Sonra ikincidə 3 tam onda 2-ni 16 ilə ixtisar gedəndə 0 tam onda 2. 0 tam onda 2. A üstü mənfi 4-dən 7 toplanır. B üstü mənfi 8 olduğu kimi qalır. 0 tam onda 2. A'nın kubu B üstü mənfi 8. Sonra davam edirik. Üçüncüdə. Deməli, ixtisar gedən var mı burada? 3-ü 12-yə vuranda 36. 5-i 7-yə vuranda 35. X üstü M çıxılsın 4. Üstə gəl. 2 çıxılsın M. Y üstü M plus 2. Üstə gəl. 3 çıxılsın N. Oldu mu? Bu eli 1 tam 35'də 1. X üstü M biri mənfidir, biri müsbət. Mənfi 2 qalır. M mənfi müsbət 0 getdi. Burada isə Y üstü 5 qaldı. Hə, bu qədər imiş bu. İndi 60-a baxırıq. 60-da deyir ki, ifadəni sadələşdirin. Yəni, ixtisar edin. Görək necə, ixtisarlar mümkündürmü heç?
Hə, A üstü 3'lər ixtisar gedə bilər, burada 1 qalar. Amma B üstülər çıxma olduğuna görə toplanacaq. 10 ilə 20 də ixtisar gedir, 2 qalır. 2 A üstü -1. B'lərin üstü toplanır demişdik. Yəni yuxarı bölmə olduğuna görə. B üstü 7. Bu da A da yuxarı çıxır, üstü mənfi olduğuna görə AB üstü 7 böl 2. Bu oldu birincinin. Dördüncüdə ixtisarlar mümkündür, mümkündür. Burada -2 qalır, burada 2 qalır. Amma B'lər ixtisar oluna bilmir. Deməli, A üstü -2 vurulsun B üstü. 4-dən 3 çıxmaq, 4-dən 3'ü toplamaqdır. Bölünsün 2. Bu o deməkdir ki, B üstü 7 bölünsün 2, A üstü 2. Sonra baxırıq burada. Kvadrat olduğuna görə tərzədə kvadrat olduğuna görə hər ikisinə aiddir. 9 A üstü -2, 25 B üstü -4 vurulsun. 81 A üstü -6, B üstü 4. Bəs burada nə baş verir? 81'dən 9, 9, 729. A üstü 2'lər vurma olduğuna görə toplanır, olur A üstü 8. B üstü 4'dən də 4'ü çıxanda bölməyə görə olacaq B üstü 8. Bölünsün 25, qaldı tək. Bu A üstü -8 olduğuna görə 129 B üstü 8 qalır. Surətdə 25 A üstü 8 düşür məxrəcə. Bura baxırıq. Burada hamısı bir-bir. Yox. -3 olduğuna görə surət və məxrəc yerini dəyişir. Bundan sonra kubdur. Vurulsun. A üstü 12, B üstü -12. İndi baxırıq. Görək nə baş verir burada hesablamamızda. Bu eləyir B üstü 12. Burada eləyir 27 A üstü 9. Vurulsun. A üstü 12. B üstü -12. B üstü müsbət 12 və -12. Toplananda sıfıra gedir. A üstü 12 ilə 8 ixtisar gedir. A üstü 4 qalır yuxarıda. 27 də məxrəc də. Burada belə. İndi 3 və 6'nın həllinə baxırıq. 3'də yenə -2 olduğuna görə yerlərini dəyişir. 2 üstü 4'ün kvadratı vurulsun. Hə, 1 bölünsün. -3'ü 5'ə vuranda -15. Y üstü 3'ü 5'ə vuranda müsbət 15. Yəni 5'i mənfidən azad eləmişik. Ona görə məxrəc atmışıq. Müsbət 15 bərabərdir. İndi burada y üstü 4, 2'nin kvadratı 4'tür, x üstü 8 vurulsun, 1 vurulsun, x üstü 15, y üstü 15 ixtisar gedir. Burada da -15 olduğuna görə toplamaq əvəzində çıxılır. 4 üstü x üstü -7 vurulsun, y üstü 11. Bu neçənci? 3-cünün həlli idi. Hə. Baxırıq 6-cının həllinə. İxtisarlarımız mümkündür A üstü 4'lərdə. Burada A üstü -1 qalır. 5'lər ixtisar gedir. B üstü 4'dən də 5 toplanır. Yəni yuxarı çıxdığına görə B üstü 9. 2A üstü -1. Bu o deməkdir ki, A surətə düşə bilər. Yəni yaza bilərik. Bu şəkildə olacaq. Sonra kəsri ixtisar edin. Gəlin mümkün ixtisarlarımızı tapaq. Mümkün ixtisarlarımızı uşaqlar belə eləyəcək. A üstü 14'dən A üstü 6'ya ortaq vuruq A üstü 6'dır. Burada A üstü 8, üstə gəl 1 qalır surətdə, mötərizənin içində. A üstü -4'ü çıxara bilərik. Onda burada 1, amma A üstü -4 çıxıbsa, bu 4'ü A üstü 8 ilə toplayanda -4'ü 4 qalar da. Ona görə bunları da ixtisar aparırıq. A üstü 6 bölünsün A üstü -4. O deməkdir ki, A üstü 6'dan
mənfi 4 çıxırıq. O da A üstü 6 ilə 4-ün cəmlənməsi A üstü 10. Aydın oldu yəqin. Buranı biraz təmizləyək. Qarma qarışıq görünür. Burada ne çıxara bilərik bu mötərizə xaricinə? 2-də çıxara bilərik mötərizə xaricinə x üstü 10-u. Burada qalacaq x üstü 5 üstə gəl 1. Burada x üstü mənfi 4-ü çıxarsaq, uşaqlar, burada 1 qalır. Amma x üstü 5 olmalıdır ki, mənfi 4-dən toplananda bu x üstü 1 qalsın. Bunlar ixtisar getdi. X üstü 10 böl x üstü mənfi 4. O deməkdir ki, x üstü 10 ilə mənfi 4 çıxırıq. Bu da o deməkdir ki, x üstü 10 ilə 4-ü toplayırıq. Eləyir x üstü 14. Sonra davam edirik. 3-ə baxırıq. 3-də vurub mötərizə xaricinə çıxacaq x üstü 5. X kubu üstə gəl 3x kvadratı üstə gəl 1. Burada isə x kvadratı çıxa bilər. X kvadratı çıxsa 1 üstə gəl. Burada 3x bəlkə mənfi 1-i çıxaraq. Mənfi 1-i çıxaranda daha doğru olur. Onda belə olacaq. Mənfi 1 çıxanda 3x kvadratı qalır. Yəni 2 ilə 1-i çıxanda üstü 1 qalsın deyə. Üstə gəl x kvadratın x kubu kimi yaza bilərik. Üstə gəl 1. Bunlar da ixtisar getdi. X üstü 5 böl x üstü mənfi 1. 5 çıxılsın 1. X üstü 5 üstə gəl 1. Bərabərdir x üstü 6. Belə, 4-cüyə baxırıq uşaqlar. 4-cüdə c üstü 5 çıxır. Vuruq kimi 5c. Çıxsın c kubu. Aşağıda c üstü mənfi 1 çıxsa, onun yerinə 1 qalır. Çıxsın c kubu. Üstə gəl 5c olmalı ki, üstlər toplananda 0. Yəni 5c'nin üstü 1'dir. C üstü mənfi 1 ilə toplananda c üstü 0 eləyir. Yəni 5c üstü 0 qalır. Vuranda c üstü 0'da 1 deməkdir. 5 vur 5, 1, 5'dir. Yəni buradayı 5'i 5c şəklində buna görə gətirdim. Mötərizənin qarşısındakı c mənfi 1 ilə toplananda onsuz da 5 eləyəcək. İxtisarlarımız getdi. C üstü 5 bölünsün. C üstü mənfi 1 o deməkdir ki, 5'dən mənfi 1 toplanacaq. Olacaq c üstü 6. Sonra davam edirik uşaqlar 62 ilə. 62-də nə deyir? 62-də deməli, misallar o qədər çoxdur ki, vaxt aparandır ki, burada. Baxırıq. Deməli, kvadrata yüksəldəcəyik. A üstə gəl, 1 bölünsün A-nı kvadrata yüksəldəcəyik. Onda 3'ü də kvadrata yüksəldəcəyik. Olacaq 9. Eləmi? Kvadrata yüksəldəndə A kvadratı üstə gəl 2 vurulsun. A vurulsun 1 bölünsün A. Üstə gəl 1 bölünsün A kvadrat olur. Bu A'lar ixtisar gedir. Qalır A kvadratı üstə gəl 2. Üstə gəl 1 bölünsün A kvadratı bərabərdir 9. Buradan da A kvadratı üstə gəl 1 bölünsün A kvadratı bərabərdir 9 çıxılsın 2 7'ye. Amma görürsünüz A üstü 4'lərdir. Özü B üstü 4 bu yanlışlıqdan yazılıb. Bu B üstü 4 ola bilməz. Burada yəqin ki A üstü 4 demək istəyir. Deməli, bunları da təkrar kvadrata yüksəldirik hər birin. Onda olur A üstü 4 üstə gəl 2 vurulsun. 1 bölünsün A kvadratı. Üstə gəl 1 bölünsün A üstü 4. 7'nin də kvadratı 49. A kvadratlar ixtisar getdi. A üstü 4 üstə gəl 2. Üstə gəl 1 bölünsün A üstü 4. Bərabərdir 49. A üstü 4 üstə gəl 1 bölünsün A üstü 4. 49 çıxılsın 2 bərabərdir 47. Bu da olacaq 47. Sonra davam edirik. Bu şəkildə davam edəcəyik ikinci ilə. İkinciyə baxırıq. Burada da kvadrata yüksəltəcəyik hər birin. Olacaq A kvadratı çıxılsın 2 vurulsun. A vurulsun 1 bölünsün A. Üstə gəl 1 bölünsün A kvadratı bərabər 3'ün kvadratı 9. A kvadratı A'lar ixtisar gedir. Üstə gəl 1 bölünsün A kvadratı 9 üstə gəl 2 11. Və təkrar yenə A üstü 4 olduğuna görə yenə kvadrata yüksəlir.
Bu şəkildə yazanda a üstü 4 üstə gəlir 2 vurulsun a üstü 4 vurulsun 1 bölünsün a üstü, daha doğrusu kvadratlı bunlar. Üstə gəl 1 bölünsün a üstü 4 bərabərdir. 11'in də kvadratı nə verir bizə? 121. Və 121 olursa a üstü 4 üstə gəl 1 bölünsün a üstü 4. 121'dən 2 çıxırıq 119. Bəli, indi belə davam etdik. İndi isə üçüncüyə baxaq. Baxaq üçüncüyə. Üçüncüdə görək həlli necə yazacağıq. Deməli, üçüncüdə uşaqlar kvadrata yüksəltdik. X kvadratı üstə gəl 2 vurulsun x vurulsun 1 bölünsün x üstə gəl 1 bölünsün x kvadratı bərabərdir 4. X'lar ixtisar gedir. X kvadratı üstə gəl 1 bölünsün x kvadratı bərabərdir 4'dən 2 çıxırıq 2. Oldu mu? Təzədən yenə x üstü 4 olduğuna görə bunları təkrar kvadrata yüksəldirik. X üstü 4 üstə gəl 2 vurulsun x kvadratı vur 1 bölünsün x kvadratı üstə gəl 1 bölünsün x üstü 4 bərabərdir 4. Burada da x kvadratlar ixtisar gedir. X üstü 4 1 bölünsün x 4 4 çıxılsın 2 bərabərdir 2. Bu belə. Dördüncü biraz ekran qarma qarışıqdır. Dördüncünü 2 dəfə kvadratı uşaqlar yoruldum yazmaqdan, yəni eyni şeydir. Əsas mənanı başa düşdünüz də. 2 dəfə kvadratı yüksəltdik ki, x üstü 4'ə gətirək. Bir dəfə kvadratı yüksəldəndə belə aydın olur ki, 1 bölünsün x kvadratı ortada 2 olduğuna görə 25'dən, yəni üstə gəl 2 qaldığına görə 25'dən 2 çıxacaq 23. Və bu təkrar kvadrata yüksəldəndə yenə təkrar x üstü 4'lər olacaq. 23'ün kvadratı neçədir? Deməli 69 46 529. 529'dan 2 çıxacaq. Deməli bunların kvadratları cəmi bərabər olmalıdır. Neçəyə? 527'yə. Burada 527 olacaq. Belə deyək. Sonra davam edirik. Davam edək. Eyni qayda ilə gedirik. Eyni qayda ilə kublara indi. Kublara keçib. Gəlin kublarda baxaq. Ekranı bir dəqiqə təmizləyim. Mane olmasın bizə. Hə. Kublar cəminə. Gəlin kuba yüksəldək. A kubu. Görək biz. Onda 4'ün də kubu deməkdir. 64. Gəlin görək nə verir. Birinci A kubu. Üstə gəl. 3 vurulsun A kvadratı. Vurulsun 1 bölünsün A. Üstə gəl. 3 vurulsun A. Vurulsun 1 bölünsün A kvadratı. Üstə gəl. 1 bölünsün A kubu olacaq. Və burada görürükmü? Bunlar ixtisar gedir. Bunda sadələşmiş forması. 3A üstə gəl 3 bölünsün A. Üstə gəl 1 bölünsün A kubu. Və burada sadələşmiş A kubu üstə gəl 1 bölünsün A kubun bərabərliyin bir tərəfində saxlasaq 64 cavab almışdır. 64'dən çıxmalıyıq 3. A üstə gəl 1 bölünsün A. 1 bölünsün A'nın da qiyməti var idi 4. Onda olacaq 64 çıxılsın 3 vurulsun 4. Yəni 64'dən 12 çıxacaq bərabərdir. Burada cavab 52. Bu oldu 5-ci və nəhayət sonuncuya gəlib çatırıq. Bu da eyni qayda ilə olacaq. Yəni burada toplamaydı, burada çıxmadı. Hə, fərq odur. Bunların da hər ikisini kuba yüksəldirik. Onda olur A kubu çıxılsın 3 vurulsun A kvadratı vurulsun 1 bölünsün A. Üstə gəl. 3 vurulsun A 1 bölünsün A kvadratı. Üstə gəl. 1 bölünsün A kubu bərabərdir 27. Və bunlarda A'ları ixtisar gedəcək uşaqlar. A kubu çıxılsın 3A. Üstə gəl. 3 bölünsün A. Üstə gəl 1 bölünsün A kubu bərabərdir 27. Və burada A kubların keçirsək bərabərliyin bir tərəfinə.
Onda olacaq 27 çıxılsın, yox toplanılsın. 3 vurulsun. Bizdən çıxma istəyirdi. Biz burada işarə səhv eləmişik. Bu çıxmadı. Hə, bu çıxma olduğuna görə burada da çıxma olacaq. Deməli belə, hə, düzəldi indi. 3 vurulsun, A üstə gəl, 1 bölünsün A. O da bərabərdir. 27 üstə gəl. 3 vurulsun 3. 27 üstə gəl 9. O da bərabərdir 36. Bu da cavab oldu burada 36. İndi isə davam edirik 63 və bu tapşırığın, bu bölmənin, cəbri kəsirlərin sonuncu tapşırığına. Mənə bir neçə saniyə vaxt verin bunu tamamilə pozum. Və sonuncu misala baxaq. Bu sadə oxşayır. Görək problem misal deyilmi? Baxaq, deyir, vurğulara ayırın. Birincini vurğulara necə ayıracaq uşaqlar? Gəlin, baxaq. Birincini vurğulara ayırmaq üçün bu ilə müxtəsər mod düsturudur. M üstə gəl N kvadratı düsturu. 5-ci sıra baxıram. Uşaqlar çevirməməyə görə problem olur. 4B kvadratı çıxılsın 4B üstə gəl 1. Bu nədir? Mənfi 2B çıxılsın 1-in kvadratı düsturu. 9-da A üstü 4-lərə baxın. A üstü 2 üstə gəl B üstü 2-nin kvadratı düsturu. İkinci asaddır. A minus 5-in kvadratı düsturudur. Burada 3x minus 1-in kvadratı düsturu. Müxtəsər mod düsturunun açılışı yazsaz 6-da ifadə alınacaq. Üçüncüdə baxın üçüncüyə 2A plus 1-in kvadratı düsturudur. 7-cidə amma mənfini çıxaranda mötərizə qarşısına üstə gəl 9. Bu da eləyir. B üstə gəl 3-ün kvadratı düsturu mənfi qarşısında. Buranın ekran çox qarma qarışıqdır burada. Bir neçə saniyə gözləyin. Hə, keçək sonunculara. Deməli, 4-cüdə yerlərini dəyişib yazsaz. Görək ki, bu müxtəsər mod düsturudur. X minus y kvadratı düsturudur. 8-cidə amma 4m, bu 2m kvadratı bu şəkilə gətirsək. 2 vur 2 vur 3. Görürsünüzmü? M, bu da 3-ün kvadratı. Yenə bu müxtəsər mod düsturudur. 2m minus 3-ün kvadratı düsturudur. Davamı varmı? Xeyr, yoxdur. Deməli, yekunu budur misalın.